Çox vaxt biz keçmişdə yaşadığımız hadisələrin dustağı oluruq. Xüsusilə də bu incikliyi buraxmadığımız zaman baş verir. Düşünürük ki, bəlkə də artıq bağışlamışıq, amma əslində sadəcə səssizcə oturub gözləyirik. Nə vaxtsa bizi incitmiş insanlar gəlib üzr istəyəcəklər. Psixologiyada bu belə izah olunur. Əgər sən buraxmırsansa, deməli içindəki bir hissə eşidilmək, qəbul olunmaq, başa düşülmək və nəhayət bağışlanmaq istəyir. Acı həqiqət isə budur. Bəlkə də bu istədiyin şey heç vaxt baş verməyəcək. Əslində biz incikliyin özünə yox, ədalətin bərpasına ümid bağlayırıq və bu ümid bizi keçmişdə tutub saxlayır. Biz nə zəif olduğumuz üçün, nə də kiməsə bağlı olduğumuz üçün ilişib qalmırıq. Sadəcə içimizdə gizli bir gözlənti gözləyir. Mən buraxmaram ta ki onlar səhvlərini anlayıb üzr istəyənə qədər. Amma onlar anlamayacaqlar, gəlməyəcəklər və üzr də istəməyəcəklər. Beləliklə, sən özünü gizli həbsxanaya həbs etmiş olursan və biz yenə də köhnə situasiyaya qayıdırıq, dəfələrlə bu eyni şeyi yaşayırıq. Ədaləti bərpa edəcəyimiz yerə gözləyirik. Bədən isə bu ağırlığın yükünü daşımağa davam edir. Bəs nə etmək olar? Özünə açıq etiraf et. Onlar sənə lazım olanı artıq verməyəcəklər. Onlar üzr istəməyəcəklər. Sən isə keçmişdə incik qalmış obrazına, yəni özünə yaşadığın incikliyi buraxmaqla bağlı məktub yazaraq azad ola bilərsən. İndi şərhlərdə paylaş, sən hələ də hansı incikliyi buraxa bilmirsən?